Realdasız. Bugün Ağdamın işğalından 27 il ötür. Ağdam işğal zamanı 6000 şəhid verib və onlardan 16-sı milli qəhrəmandır. Hazırda Ağdamın 204.000-dən çox əhalisi var və 160.000-ə yaxını məcburi köçkündür. Və elə hazırda da məcburi köçkün ailələrindən birində qonağıq. Bura gələn zaman əvvəlcə xoş gördük sizi və bura gələn zaman binanın içərisinə daxil olanda görürük ki, bütün evlərin qapısı bloklarda açıqdır və qonşular necə də bir-birlərinə çox etibar edirlər. Çünki onlar hamısı burada gedirək ki, Qobul Park yaşayış kompleksindəyik və qonşu, hər kəs burada Qarabağlıdır və onlar bir-birlərinə təbii ki, hər zaman olduğu kimi Qarabağlılarda qonaqpərvəli bir ayrı cürdür və qapıları hər kəsin açıqdır. Və bəlkə də elə buna görə də mənfur qonşularımız müəyyən təxribatlar törətdilər. O zaman ona görə də hazırda indi bu vəziyyət yaranıb. Ancaq yenə də qeyd edək ki, təbii ki, 27 il ötməsinə baxmayaraq bu müvəqqətidir və hazırda yanımda Ağdamlı ailədir. Xoş gördük sizi, Fəxrəddin müəllim. Qobul Park yaşayış kompleksində evlə təmin olunmuşsunuz. Ancaq təbii ki, bura sizin müvəqqəti yaşayış məkanınızdır. Sizin ürəyiniz hələ də Ağdamdadır. Elədir. Hal-hazırda Qobul Parkda yaşayırıq. 27 ildir işğal olunmuş yerdən aralı düşmüşük. Özüm müharibə veteranıyam. Gün o gün olsun ki, bu çəkilişi Ağdamda, Karvetdə keçirək. Demək, nə sözümüz var? Gün o gün olsun, prezidentin Allah sənə sağ eləsin. Hazırıq, hər vaxt, hər zaman erməninin cavabını verməyə biz hazırıq. Erməni heç vaxt, Azərbaycan o qədər güclü millətdir ki, dünyada Azərbaycan milləti kimi qeyrətli millət yoxdur. Prezident də arxamızdadır, Allah ona can sağlığı versin. Nə vaxt lazımdır, bayrağımızı Şuşada taxacaq. Bunu az qalıb, bu günü biz görəcəyik. Bilirik ki, bütün Qarabağlılar o dövrdə həmçinin də Ağdamdan çox şəhidimiz oldu və hər bir ailəyə toxundu bu yara. Sizin də ailədə var, həmçinin bütün Ağdamlılar hələ də ürəyində bir niskillə yaşayır. Həmçinin də sizin xanımınız bayaq da qeyd etdi ki, sizin ailənizdən də itkilər olub. Siz nə deyə bilərsiniz? Buyurun. Bizim ailə deyəndə mənim yoldaşımın xalası oğlu, elə ki, Fəxrəddinlə bir yerdə ordudaydı. Onu da elə ki, müharibədə öldü, qaldı, necə oldu bilmədik də. Elə, hələ də bir xəbər olmadı da, şəhid kimindi bilmirik. Amma ki, bu müharibə çox adama ziyanlıq vurdu da. Hər ailədən elə ailə yoxdur ki, ona ziyanlığı dəyməsin. Biz deyək, neçə ildir obşteldə yaşamışıq. İndi şükür Allaha ki, prezidentimiz Mehriban xanım çox sağ olsun. Ona görə ki, bizi evlə təmin eləyib. Biz neçə illər işləsək, belə ev düzüb qoşa bilməzdik də, nə qədər qazansaq da. Gün o gün olsun ki, bizim torpağımız alınsın, biz bu evi bircə dənə balaca belə başımızı soxmağa da halça deyirik də, o olsun, gedək öz torpağımızda tikilək orada yaşayaq. Ümid edirik ki və inanırıq ki, bu arzunuz tezilə gerçəkləşəcək və qeyd eləyək ki, Ağdamlılar hər dəfə, hər fürsət düşdükcə biz çəkilişlərdə oluruq məcburi köçkünlərin evində. Onlar hər dəfə bütün Qarabağlılar, bütün məcburi köçkünlər xatırladır ki, bura bizim müvəqqəti məskunlaşdığımız yerdir. Hər nə qədər dövlətimiz onlar üçün şərait yaratsa da, belə gözəl evlər tikib versələr də, onlar buranı özlərinə müvəqqəti hesab edirlər və təbii ki, haqlıdırlar da. Ümid edirik ki, günün birində qələbə xəbərini məhz elə realdan eşidəcəksiniz. Təşəkkür edirik.